Xətai rayonu Gəncə prospekti 52 ünvanında sakinlər yaşadıkları yataqxana binasının problemlerinden yeni müsavat əməkdaşlarından şikayet ediblər. Sakinlərin sözlərinə görə binada istilik sistemi uzun illərdir ki yoxdur. Bu səbəbdən insanlar həm məişət işlərində, həm də evlərin qızdırılmasında yalnız elektrik enerjisindən istifadə edirlər və aylıq elektrik xərcləri həddindən artıq çox olur. Binada qaz xətti də çəkilmədiyindən vətəndaşlar daha çox balon qazlardan istifadə edirlər. Bu da özlüyündə təhlükə riski olan bir haldır. Həmçinin binanın lifti də köhnə və qəzalı vəziyyətdədir. Bundan əlavə sakinlər zirzəminin köhnə kanalizasiya xətlərindən axan çirkab suları ilə dolulduğunu bildiriblər. Zirzəmidə 1 metrə yaxın hündürlükdə çirkab sularının olması nəticəsində qış aylarında belə evlərdə ağcaqanad əksik olmur. Bu antisanitar şərait vətəndaşların sağlamlığını da təhdid edir. Binanın damında isə yağış novları düzgün qoyulmuyor və yağıntı birbaşa sakinlərin pəncərəsinə axır. Həyətin asfalt örtüyünün olmaması isə əlavə çətinliklər yaşadır. Padvalına dizdən su, padvala girmək olmur. Qış günüdür, havanı görürsünüz, hava necə soyuldu, evdə ağcaqanad doludur. Yəni, padvaldan gəlir onlar. İstilik sistemi yoxdur. Evi də qızdırmaq üçün işıqla qızdırırıq evi. Bu binalarda qaz yoxdur. Hər ay biz işıq pulu verməsək, ayda 80 manat, 120 manat işıq pulu verənlər var burada. Liftimiz püskündə, küçələrimiz püskündə. Bu binada qaz sistemi yoxdur. Qaza bir tər balon sistemindən cəmaat dolanır, bitər, necədir, buna göz yumuruq. Amma istilik böyük şeydir, işığa da stokka yoxdur. Problemimiz nədir? Qazımız yox, atəbdeynələr yox qarış. Padvallar da çıxıqdır, bakan yoxdur. Həyətlər də evlərdir, uşaqlarla oynamır, birazcə orada yer vardır. Görünüşdə ev çıxıqdır, həyət evi. Nəndə o bina çıxıb, çox gələcək, kapıda gecəyin, beşimiz ki. Evdə ikinci vardır, otanmır, ev əsir. Kamalcanın əlindən, gecə qumdaşından da. Neçə ildir elə eşidir istilik sistemi, qoyulacaq, heç kəsə həll eləmir. Kimə də yazırıq, hamı da sözünü deyir, eləyəcək, amma eləyən yoxdur. İşıq tıpıldı gələndə 90 manat, 100 manat, istilik sistemi olsa bilərdik ki, 30 manatdan, 40 manatdan gələrdi. Bizə valla sərf eləmir. Binanın cəmatı getdik o istilik idarəsinə, bura ərzə də verdi, neçə dəfə şikayət elədi, məlumat verdi ki, bizim bu binaların istiliyi yoxdur. Bizim binada neçə dəfə hər şey toqlandı, qaz da yoxdur. Elektrik işlərindən görüşür hər bir şey. Yüklənmə çox olur, neyim, bir cəmat istiliyi tapa bilmir. Pajar olub neçə dəfələrdən. Bizim problemimiz budur. İşığımız olsun, istiliyimiz olsun, təmizliyimiz olsun.